Çünki mən sənətkaram və sənətkarı nəfəsindən tanıyıram. Faiq Ağayev mənə görə Faiq Ağayev oldu. Əlimi götürdüm, heç nə də qalmadı bir dənə xalq artistindən başqa. O müğənni deyil, deyirəm, deyəcəyim də, aparsın, məni versin məhkəməyə. Bir dəfə verdi, burnu öldü. İkinci dəfə verdi, gəndi burnu öldü. Üçüncü dəfə versin, ləpliyabır olsun.